Sırada idman xəbərlərimiz var. Azərbaycan Gimnastika Federasiyasında icra komitəsinin iclası keçirilib. İlin yekunlarına əsr olunan iclasda icra komitəsinin üzvləri, federasiya nümayəndələri və gimnastika növləri üzrə yığma komandaların təmsilçiləri iştirak ediblər. Azərbaycan Gimnastika Federasiyasında icra komitəsinin 34-cü iclası keçirilib. İlin yekunlarına həsr olan iclasda Azərbaycan Gimnastika Federasiyasının vitse prezidenti Altay Həsənov, icra komitəsinin üzvləri Mariana Vasileva, Rafiq Behbudov, Rauf Əliyev, federasiyanın baş katibi Nurlana Məmmədzadə, eləcə də gimnastika növləri üzrə yığma komandaların üzvləri iştirak ediblər. İlk olaraq iclasda Batut Gimnastikası üzrə 2019-cu ildə Tokyoda keçirilən dünya yaş qrupları yarışlarında medal qazanan idmançılar və onların məşqçiləri mükafatlandırılıb. Yeniyetmə gimnastların mötəbər yarışda 2 qızıl, 1 gümüş medal qazanması münasibətilə onları təbrik edən Federasiyanın vitse-prezidenti Altay Həsənov idmançı və məşqçilərə növbəti yarışlarda uğurlar arzulayıb. Ardınca Federasiyanın baş katibi Nurlana Məmmədzadə və gimnastikanın müxtəlif növləri üzrə milli komandaların baş məşqçilərinin illik hesabatları dinlənilib və müzakirələrdən sonra qəbul edilib. İclasın gündəliyində duran əsas məqamlardan biri Beynəlxalq Gimnastika Federasiyasının qaydalarına əsaslanaraq milli yarışların proqramlarına uyğunlaşdırılan Azərbaycan Gimnastika Federasiyasının texniki reqlamentinin müzakirəsi və təsdiq edilməsi olub. O cümlədən Federasiyanın 2020-ci ilin əvvəllərində keçiriləcək ümumi yığıncağının tarixi müəyyən edilərək gündəliyi təsdiq edilib.